Salam əziz dostlar. Əgər mənim səsimi eşidirsiniz, lütfən yazın. Çox gözəl. Çox sağ olun mən bütün dostlarımıza ki, otaqda vardılar. Salam əziz edirəm de, xoş gəldin deyirəm. Və otağı təşkil edən bütün əzizlərimizə də öz minnətdarımı bildirirəm. O biri tərəfdən əziz dostum Sevil xanıma da öz təşəkkürümü bildirirəm və onun çox gözəl məsələlərə toxunduğu üçün və demək olar ki, mənim biraz işimi rahatlatmaq və səhlətmək üçün də ona təşəkkür edirəm. Hər halda bugünkü mövzumuz Güney Azərbaycanda qadınların siyasi, sosial və hüquqi durumu adında bir proqramdır. Əlbəttə bunu demək lazım ki, hər halda Güney Azərbaycan dediyimizdə bizimki bugünkü durumda Azərbaycan öz müqəddəratını istiqlal formasında hələ əldə etməmiş və o yüzden de yazıqlar olsun ki, biz hələ də İran çərçivəsində və orada olan yasaların altında yaşayırıq. O yasalar ki, bir çoxu qeyri insanıdır və bir çoxu əsasən insanın əleyhinə və ziddinə olan bir qanunlardır və yasalardır. Və o yüzden de İranda olan yasalar təbii ki, orada yaşayan bütün millətlərə şamil olan bir qanunlardır və o biri tərəfdən təbii ki, qadınlara olan ayrımcılıq və ya ayrı-seçkilik daha da dərindir, daha da ağırdır və mən çalışacağım ki, hər şeydən öncə bizim İran qanunlarında qadınlara qarşı ayrımcılıq və ya ayrı-seçkilik haqqında təsdiq olan qanunlara da mən işarə edəcəm və çalışacağım ki, danışığımın hamısını bir bölümdə yox, bəlkə bir neçə bölümdə qabağa aparaq və mən çox istəyirəm ki, otaqda olan bütün qonaqlarımız və özəlliklə xanımlarımız bu mövzuya qatılsınlar və öz fikirlərin otaqda olan dostlarını bizlə paylaşsınlar və belə olmasın ki, sadəcə mən və Sevil xanım burada bir məruzəçi olaraq danışaq və başqa dostlarımız da sadəcə qulaq assınlar. Yəni, dostlarımızın hamısından eşitməyi və özəlliklə xanımlardan eşitməyi ben gözləyirəm. İranda olan qanunların qaynağı haqda bir qısa demək olar ki, bizim toxunmamız olsa, İran anayasasında və ya konstitusiyasında 4-cü əsrdə belə bir ibarət deyilir ki, İranda olan bütün mədəni, cəzai, mali, iqtisadi, idari, kültürel, hərbi, siyasi və başqa qanunlar hamısı İslami məvazinlə uyğun olması lazımdır. Və bu qanunların hər hangisi İslami qanununa və ya İslami müqərrərata uymasa, o zaman bu qanunların etibarı yoxdur və Şura-i Nigahban da bu məsələyə nəzarəti var. Və biz başqa qanunlara gəldiyimizdə, əsası mədəni qanunda ya əsası qanun özündə o siyasi demək olar
موقعیت‌در کی آقالارا امکان یارانر کی seçilsinlər, özəlliklə prezident olaraq seçilsinlər və bu haqlar xanımlara yoxdur. Və ya mədəni qanunda olan ayrımcılıqlar ki, müxtəlif demək olar qollardadır. Bu evlənməkdə var, sonra boşanmaqda var, irsidə var, şəhadətdə var və başqa mövzularda var. Və ya keyfəri qanunda keyfəri məsuliyyətin demək olar yaşı ki, xanımlara ağalardan azdır və ya keyfəri qanunda olan cümlələrin ispatının yolları ki, orada bir çox cümlələrdə xanımların şəhadət verilmə haqqı heç yoxdur. Bir çoxunda kişilərlə bərabər ola bilir və o haldadır ki, kişilərlə bərabər olduğunda da, yəni misal üçün 2 kişi və ya 4 qadın ya 1 kişi 2 qadın və ya bir çox şeylərdə, bir çox moriddərdə biz görürük ki, qadınların şəhadəti kişilərin yarısı hesab olur. Hər halda bunlar bir məsələlərdir ki, toxunacaqların hamısına, amma ondan öncə əsasda dediyim kimi İrandakı bütün qanunlar İslami şəriətdən alınan və qaynaqlanan bir qanunlardır və İslami şəriət dediyimizdə də təbii ki müxtəlif qolları var İslamın, məzhəbləri var və o məzhəb ki İranın bugünkü durumunda hakim siyasi və qanuni egemenlikdə irəli sürülür. Onlar məzhəbi Şii Əsna Əşəriyyə 12 imami məzhəbdən qaynaqlanan bir şəriətdən söz gedir və biz baxdığımızda bütün bu ayrı seçkiliklər və ayrımcılıqlar buradan qaynaqlanır da buradan asılıdır. Hər halda bu qanunlardan asılı və bu ideolojik baxımdan asılı olan məsələlər də vardı ki, eyni zamanda məsələn Sevil xanım ona toxundurar və o da homoseksualların haqqıdır ki, dünyanın bir çox yerində tanınıbdır və demək olar ki, insan haqqı kimi tanınır ki, orada da həm qadınlara və həm ərkəklərə təbiz ya haqsızlıq olur. Əsasda o moriddər ki, bizim qanunlarda, İranda təsib olan qanunlarda vardı. Bir çoxu da bundan qaynaqlanır ki, Cümhuri İslami dünyada olan bəzi konvansiyonlara ki, orada qadına qarşı olan ayrımcılığı çözmək və ya rəf etmək haqqında təsib olunubdur, qatılmayıbdır. Və o cümlədən konvansiyonu rəf ekolliyi əşqarı təbiz əleyhi zəman, yəni o konvansiyon ki, qadınlara qarşı bütün ayrımcılıqların rəfinə çalışır, ona qatılmayıb, onu imza eləməyibdir. Və o yüzden de özüm bir çox vaxtlar bu məsələlərdə sorumsuz hiss edir və çox rahat eləyə bilir ki, o məsuliyyətlərdən qaçsın. Məsəl ki, umarım ki, indi səsim gəlir. O konvansiyonlardan danışır ki, Cümhur İslami, İran İslam hakimiyyəti onun imzasından qaçınıb və özün təbii ki, bu moriddə sorumsuz hiss edir. Demək olar, birinci məsələ ki, İranın mədəni qanununda qadınlara birinci dərəcədə ayrımcılığı və ya ayrı seçkiliyi bizim gözümüzə gətirir. Mədəni qanunun 1210-cu maddəsinin təfsirəsidir. Ki, orada buluğ sinnin oğlanlarda 15 il,
tamam genari ve kızlarda 9 il tamam genari deyir. Ve bildiğiniz kimi her şemsi il 10 gün genari ilden de artıqdır. Ve o yüzden de kızların buluğu 8 yaş yarım demek olar ki gəməri ilmən hesabladığımızda 8 yaş yarımda İranın mədəni qanununda qız uşaqların balıq tanıyırlar. Ve bu o deməkdir ki bir çox məsuliyyətlər də bunun ardında gəlir. Misal üçün bu yaşda qızı ərə vermək olar, qız evlənə bilər, sonra o mal ki yetişir ona sahib ola bilər. Ve o bir taraftan cinayi meselelerde ya mücrimane meseleler məsul tanınır. Yani keyfəri məsuliyyəti var. Yani siz hesab edin ki bu yaş ki dünyanın her yerinde gelişmiş ölkələrdə misal üçün 18 yaşı hem oğlana ve hem kız uşağına buluq sinni tanıyırlar ve yetkinlik yaşı bilirlər. Ama təəssüflə İranda bir özellik ve bu Şia mezhebinden alınan bir kanundu, İslami şeriyetten alınan bir kanundu ve bunun bir çox tabii ki problemler yaradan bir vəziyyəti vardı. Siz hesab edin, o kız ki 8 yaş yarımdadır ve hala taza bir mədrəsiyə gedir, taza istəyir öz çevresini tanısın, mühitini tanısın, insanlarla tanış olsun. Ama bu vaziyette deyirler ki, bu kız ərə gedə bilər və bir yaşayış başlaya bilər. O biri tərəfdən başka bir maddə ki, yine kızın evlənməsinə dairdir. 1043-cü maddədir mədəni qanunda. Ki orada belə deyir ki, o kız ki hələ evlənməyib ve birinci dəfə evlənir, hətta əgər o buluğ yaşına belə, yetkinlik yaşına da çatsa, atasının və atasının icazəsi ilə olacaq, yəni böyük babasının icazəsi ilə olacaq. Və burada həm demək olar ki, o kız uşağına ki, hər halda hər bir yaşda olur olsun, her bir təhsilatda olur olsun, buna bir büyük haksızlıqdır. Yani siz hesab edin ki, bir kız ola bilər ki, 40 yaşında olsun, çok aliyyə bir təhsilatı olsun. Ama atası ya büyük babası buna icazı verir, mesela ki, evlensin, bunun evlenme haqqı yoxdur. Elbette bunun ayrı yolları vardır ki, kız eləyə bilər məhkəmiyə, atasının ya büyük babasının əleyhinə dava açsın. Ama her halde bu da bir uzun bir süredir ve olabilir hatta mahkeme bu hakkı ona tanısın ve tanımasın. O yüzden de biz gördük ki hatta hanımların evlenmesinde de gerek atasının ve büyük babasının icazesi olsun ve bunların icazesi çok büyük bir şart sayılır. Başka bir madde 1170. madde bir kanunu mədənide, İran'ın mədəni kanununda ki orada hizamet hakkında mətləb yazılıb və hizamettin de mənzur uşağın saxlanmasıdır və belə deyilir ki orada əgər bir ana ki ərindən ayrılıbdır və uşağın hizameti onlandı. Dəlil olsa ya başka bir kişiyle evlənsə, hizamet ondan alınıb ve atasına veriləcəkdir. Yani çok bir gülünc məsələdir burada ki, bir kadın ki, ərindən ayrılıbdır. Bunun dəlil olması ilə başka bir kişiyle evlənməsini bir tutub ve onun hizamet haqqının alınmasına səbəb olan bir mövzudur. Sonra talaq ya ayrılık meselesine geldiğimizde İran
Yunanın medeni kanununda madde 133'de böyle bir ibaret vardır ki kişi her zaman istese öz kanunun talep verebilir ve onu döşeyebilir. Ama mütezabilen bu hak hanıma tanınmış ve hanımın ayrılması ve erinden boşanması çok ağır bir vaziyette ve ağır bir şeraitte olabilir. Ki onlar mahkemede ispat olunmalıdır ve mahkeme onların ne kadar ve ne derecede doğru olup olmamasını ispat ettikten sonra hüküm verebilir ki bir hanım erinden, hayat yoldaşından ayrılabilir yoksa ayrılabilmez. Sonra bir başka madde ki hem kız uşaqlarına ve hem oğlan uşaqlarına demek olar ki şamil olur. Vilayet meselesidir. O da 1180. maddede vardı ki səğir uşaq atası ve büyük babasının vilayeti altındadır. Yani burada anaya hiçbir hak tanınmayıbdır ve hatta bir uşağın atası öldükten sonra da yine de anası bu hakka sahip olmur ki gelsin, öz uşağının vilayetini kabul etsin ve meseleler ki onunla bağlıdır, onu da bağlarsın ve hatman göre atasının atası ya uşağın büyük babası bu hakkı demek olar ki emar etsin ve bağlarsın. Bir başka madde yine medeni kanundaki var ve yine de bu hanımlara karşı bir ayrımcılık veya ayrı seçkilikdir. Mədəni qanunun 1117. maddəsidir ki, müştərək yaşayışda kişi her zaman eləyə bilər xanımısın o şuğla ki ona məşğuldir və o iştigalı var o şuğla ondan mən eləsin və onun daha işləməsinin qabağını alsın və əngəlləsin. Hər halda bu haqda yenə sırf ağalara tanınıbdır ve hanımlara karşı bir ayrımcılık veya ayrı seçkilik kimi mətrah olunabilir. Ve sonra məskən intihab eləmək ya ev ve yaşamaq yeri intihab eləməkdə de yine de mədəni qanunda 1114. maddədə belə deyilir ki her bir hanım o evi ki onun hayat yoldaşı təyin edilibdir, orada yaşamalıdır. Və başqa bir yerde yaşayabilmez. Məgər o halda ki, evin təyin edilməsi evləndikdi zaman əqdin şəraitində deyilsin ki, bu xanıma verilibdir. Hər halda da bu da yine bir ayrı bir ayrım silsilçi xanımlara karşı qabağa gedir. Və şəhadət bəhsində bir çox yine ayrımcılıqlar var. Xanıma karşı haksızlıklar geldi. Hatta bu mağarır ki müəyyən xanımların ölmək istiləsidir. Misal üçün bir uşağın doğurması ya bir uşağa bir xanımın süt verilməsi ya kızların bəkarəsi. Hatta orada da ya gerek 4 tane kadın ya xanım şehadet versin veya iki kişi. Yani biz görürüz ki burada mesela 4 kadının şahadeti buna göre ki her iki kadın bir kişiye beraber sayılır. Ve biz sonra görürüz ki iki kişinin şahadeti de 4 kadının şahadetiyle beraberdir. Veya bir kişi onun yanında 2 tane hanım. Veya evlenmek ya nikahın əsli İki kişinin şahadəti iləndir, ya bir kişi və ya iki xanımın. Və ya yine boşanmada hakeza, vəkalətdə hakeza, vəsiyyətdə hakeza, nəsəbdə. Bunlarda da görürük ki, sırf iki dana kişinin şahadətidir. Yani xanımların burada da heç bir haqqı yoxdur. O biri tərəfdən, cəzai qanunda vəziyyət daha da ağırdır. Niyə ki, cəzai qanunda, İranın mücavizat qanununda bir çox
kirmiler ki, onları şahadet ile ispat eleme olar, kadınların heç bir yolu yoktur. Misal için, İran'ın ceza kanunun 237. maddesinde böyle yazılır ki, qəsdən bir insanı öldürməsə qətli əmd sırfən iki kişinin şahadəti ilə ispat ola bilər. Yəni burada hətta 20 nəfər xanım da şahadət versələr ki, biz şahid olduq ki, bir insan başqasını öldürdü, onların şahadəti qəbul olunmur və məhkəmə onların şahadətinə heç bir əsər hüquqi cəhətdən verməz. Və ya o qətlilər ki, şübhə əmd sayılır, yəni əmd dəyi əmdə bənzər. Orada da yenə də ya iki dənə kişinin şəhadəti iləndir və ya bir kişi və iki xanım. Yəni yenə burada da iki xanım demək olar ki, bir kişi sayılır və xanımlar kişinin yarısı hesab olurlar. Və ya başqa bir cürmüdəki maddə 189-cu demək olar mücavizət qanununda deyilir. O da yenə də İslami şəriət qanunundan asılan bir cürmüdür ki, orada fikirdə gəlibdir. O da bir bəhs mövzusudur. Müharibə və ifsad-ı fil-ərd deyə bir maddədir ki, bir çox insanlar da bu maddə ilə 67-də və ondan qabaq öldürdülər. Çünki ondan olmuyor ki, ömürlükdəki şəhadət ilə sabit olurdu ki, sırf iki dənə kişinin şəhadəti iləndir. Və ya İranda bilirsiniz hamınız ki, şərab içmək ya alkol içmək çox ağır bir mücazatı var. Həşrəflərdə şallaq var ona. Və burada da ki, əgər şəhadət ilə bu cürm ki, İran İslam hakimiyyətində cürm sayılır alkol içmək, şərab içmək. Orada da sırf iki dənə kişinin şəhadəti və xanımların şəhadət verməyə haqqı yoxdur. Və ya başqa bir maddə ki, mən onunla da demək olar ki, söhbətimin bu bölümünü qurtaracağım və mikrofonu dostlara bıraxacağım. Mücavizət qanununun 199-cu maddəsidir ki, orada o sirqət ki, həddə müncəlv olar, orada da cinə xanımların şəhadət haqqı yoxdur və sırf iki dənə kişinin demək olar şəhadəti ilə ispat olan bir cürmüdür. Mən bura qədər öz söhbətimə son verirəm və mikrofonu dostlara buraxıram və gələn bölümlərdə cinə davam edərəm. Çox sağ olun. Çox sağ olun, mən hər halda yenə də demək istəyirdim ki, otaqda olan xanımlardan bir giləylərim olacaq. Hər halda bu mövzu birbaşa xanımların məsələsinə irtibat tapan bir mövzudur. Təəssüflə də biz xanımlardan yəni işlənmədik, yəni hər halda onların da bir sualı olsa və ya qatılmaq istəsəydilər, çox gözəl olardı. Və elə mən buradan da demək olar ki, bu məsələyə toxunmaq istəyirəm ki, bəzən xanımlar giləylənirlər ki, bizi təşkilatlara yol vermirlər ya orada atmosfer, nə bilim, kişilərin əlindədir, kişilər çalışırlar orada öz hegemonluqların demək olar yürütsünlər və belə-belə sözlər. Amma bəzən də belə olur ki, xanımlar özləri də yəni hazır olmurlar ki, gəlsinlər, iştirak eləsinlər, qatılsınlar və o atmosferi və o cəlbi sındırsınlar. Yəni ən azından biz burada buna şahid oluruq ki, bura qədər bir xanım bizim bəhsimizə və mübahisəmizə qatılmayıbdır və bu məncə çox üzücü məsələdir. Hər halda mən o suallar ki olmuşdu, onlara bir toxunmaq istəyirəm. Sonra hər halda danışan dostlarımız vardı ki, onlara da vaxt çatsın, danışsınlar. Birincisi Barış bəy buyurdular ki, bu
qanunlar ki var və qadınlara qarşı bir qanundur. Bunları islah eləmək olar mı, olmaz mı? Bilirsiniz, hər halda İran hakimiyyəti bir dini hakimiyyətdir, İslam ideolojisuna dayanan bir hakimiyyətdir və məncə burada gedən islahat bütün zəminələrdə, indi olsun ki, fəl üçün bu islahatçı söhbəti gedir ki, nəticə verəcək, verməyəcək və bu prezident seçkilərində xatəmi gəlsə belə olar, əhəlində gəlsə belə olar, məsində gəlsə belə olar. Əhəldə mən buna inanmıram ki, bu hakimiyyətin ki, bu qədər qəddar, cinayətkar və gerici bir hakimiyyətdir, hər hansı bir islah üzvəlsin, hər hansı bir islaha yol verilsin və təbii ki, belə bir hakimiyyətlə dünya çapında da biz müxtəlif yerlərdə, yəni bu hakimiyyətlərin bənzər bir sistemlərinə şahid olmuşuq. Yəni çökməkdən sonra ayrı bir çarəsi yoxdur və bu çökdükdən sonra da hər halda yeni qanuna təsib ola bilər və təbii ki, bu yeni qanunlarda daha da gəlişmiş, daha da insana uyğun, qadına uyğun və insanlığın əleyhinə olmayan qanunlardan istifadə eləmək olar. Və mən buna inanmıram ki, bugünkü İran İslam hakimiyyətində hər hansı bir dəyişiklik olsun, hər hansı bir islah olsun. Çünki bu hakimiyyət islah olursa, gərək kökündən islah olsun. Kökündən islah olsa da, artıq da İran İslam hakimiyyəti adını daşıya bilməz və başqa bir mahiyyətdə olar. Onda da demək olar ki, bu hakimiyyət dəyişmişdir. Sonra Barış bəy qanunların tərcüməsinə işarələ bilər. Təbii ki, bu da bir kömək eləyə bilər insanların başqa ölkələrdə yasaların necə təsib olması ilə, necə keçirilməsi ilə tanışlıqlar ola bilər. Amma o qədər məncə bizim o cinanın dəyişilməsində bir etkisi ola bilməyəcək. Doktor Ənzabi bəy gözəl bir məsələyə toxundular. O da budur ki, qadınlar boşanma haqqı evləndikləri zaman istəsinlər və o şərt olunsun. Təbii ki, bu çox gözəl bir təklifdir bizim qadınlarımıza. Yəni, bəzən də bizim qadınlarımız belə düşünürlər ki, misal üçün, bunların sikkələrinin sayı çox olsa, bunlar daha xoşbəxt olacaqlar, daha o evlilik möhkəm olacaq, paraları möhkəm bir yerlərə dayanacaq. Amma təəssüflə, belə deyil və bu bizim əziz doktor Ənzabının önərdiyi boşanma haqqı qadınlara çox bir önəmli bir məsələdir. O yerdə ki, yasalarda çox ağır bir şərait var qadınların boşanmasına da, çox çətin bir şəraitin altında qadınlar boşana bilirlər. O yüzden bu haqq əgər bir şərt olaraq evləndikləri zaman evlənmək ərdində nəzərdə alınsa və dərc olunsa, təbii ki, sonra bir çox çətinliklərdən bunlara uzaqlaşa bilər və ən azından vəziyyətdəki daha yaşamaq imkanı yaranmır və sənizə ayrılmaq rahatdır. Sonra Urmudan bəy dedilər ki, İran qanunlarında olan qadına qarşı haqsızlıqlar və ayrımcılıqlar İslamdandır, yoxsa İslam hakimiyyətindən? Təbii ki, burada İslam bir din olaraq hakimiyyəti var və İran hakimiyyəti də özün bir İslamcı və fundamental bir hakimiyyət tanıyır və təbiiyyətən də bütün o qanunlar ki, məclisdən geçir və məclisdə təsib olunur, hamısı İslamdan alınandır, fiqh-i şiə
Cəfəriyyə ismi aşağıdan alınan bir qanunlardı və o yüzden de misal üçün mən iki dənə başqa bir maddiyə də demək olar ki toxunmaq istəyirəm. O maddələrin biri İranın Mücavizat Qanununun 209-cu maddəsidir ki deyir ki əgər bir müsəlman kişi müsəlman bir xanımı öldürsə qisasa məhkum olacaq amma xanımın oğluyası qisasdan qabaq gərək kişinin yarı diyəsin qatilin xanavadəsində versinlər. Yəni siz hesab edin ki birincisi qadın kişinin yarısı hesab olur. Sonra öldüğünde de bir xanımın gərək o ağa ki qatildi və o xanımı öldürübdi onu qisas eləməmişdən qabaq yarı deyə verilə qatilin xanavadəsində təqisas olunsun. Yəni bundan bir dəhşət, bundan bir ağır bir şey ola bilməz ki həm birinin uşağı öləcəkdi əmdən həm də gərək yarı deyəni versin ta bu demək olar ki ağa qisas olunsun. Yəni bundan gerici, bundan qeyri-insani, insana qarşı olan bir yasa ola bilməz. Veya bir başka madde var, sanırım 435 ya 436. Ceza Qanununda bir maddedir ki, herhalde indi gecə o vaxta çatıb ki, biraz açıq danışmaq olar. O maddedə kişinin beyzəsi xanımın bütün diyəsindən çox elan olunur. Yəni bu qədər qadını aşağılama, qadını yəni heç sayma və qadına böyük bir torun yaratından böyük bir torun ola bilməz. O yüzden de bunlar hamısı da İslam şəriətindən alınan bir qanundur və bunlar hamısı da İslam qanunundan alınan məsələlərdir. Yəni hamısını piyadə edirlər. Ama niye Urmudan Bey dediler ki, Türkiye'de belə deyil veya Misr'də belə deyil? Türkiye'de fark edilir. Orada her halde bunlar anayasanı değiştirebilmeyebilirler ve buraya kadar da Türkiye bir layık. Bu son zamanlarda AKP'nin bütün o çabaları, bütün çək demək olar ki, çabalar, zahmetler, telaşlar ki, bu da elə ılım-ılım gedir və yavaş-yavaş gedir. Hələ də oranın layık sistemini dəyişdirə bilməyibdi. O yüzden de dini ve ideolojik yasalar bunların qanunlarına girməyibdi. Misal üçün dəyişikliklerden sonraki ceza qanununda olubdu. Hələ də yenə oranın ceza qanunu Fransanın ceza qanununa yaxın bir qanundur. Buna baxmayaraq ki bəzi o məhəlli qanunlar da içində var və ya mədəni qanunu bəlkə Suis qanununa yaxın bir qanundur və ondan iqtibas olan bir qanundur. O yüzden de Türkiyədə İranda olan qanunlar bir sürülməz, yeri yoxdur orada hakim olsun. Ama o biri tərəfdən de təbii ki bir qanunun təsdiq olunmasında, bir qanunun məclisdən keçməsində bir çox məsələlərin təsiri var. Yəni hamısı bir siyasi hakimiyyətdən asılı olan deyil. Yəni bir çox nədənlər var, bir çox altyapılar var. Burada hər halda sünnətlərin çox böyük bir rolu ola bilər, ürfün böyük rolu ola bilər, kültürün rolu ola bilər və bunlar hamısı demək olar ki, bir-birinə mütəqabil və qarşılıqlı bir təsir və təsirdə qərar tapırlar. O əsasdə da təbii ki, qanunlar da bunların hamısından təsir alan bir vəziyyətdədir. Ayrı dostumuz Azərbaycan bəy dedilər ki, qanundan xəbərsizlik ya ittilasızlık məsələsi də var. Təbii ki, bu da ola bilər, biraz təsir olsun. Qanundan da o kadar təsir olabilmez mi ki her halde qanundan kadar tatbat o kadar da çatındayız. Yani insanlar ki istiyorlar qanunu bilsinler, o qanunun ne
insanlar tabii ki çok rahat edebilirler bu meselenin şeylesini ama herhalde o biri taraftan da dediğimiz gibi art yapılar öz tersini bırakır. Başka dostumuz Sağlar Bey Koca sanırım ki onlar da iki ünsüre kültür ve mezhep meselesine işare edilir ve tabii ki bunların her ikisi de bu kanun vericilikte ve kanunların meclisten təsib olmasında çok büyük rolları var. Çok büyük bir təsir bırakan bir amillerdiler, ünsürlerdiler. Ve o hakimiyetler ki, herhalde dini hakimiyetlerdiler, bu gücü hamısını da özleriyle demek olarak getirmirler. Tabii ki, kütlenin de inancı burada önemlidir. Ve eğer İran'da 34 il Cumhuri İslamı kimi bir qəddar hakimiyyət, bir cinayetkar hakimiyyət ki yani heç bir o qeyri insanı əməldən bugünə qədər qaçınmadan demək olar hamısını yürüdübdi. Əgər bunların 34 il hakimiyyətlərinin devamı varsa təbii ki bu da elə orada olan kütlənin inancına da gedir. Tabii ki orada müxalifler de var, xaricde de müxalifler var, ama o esas, o kütle de orada, kütlenin kültürü, kütlenin dini inancıları, bunların hamısı təsir bırakır bunlar ki, hangi kanuna təsib olunsun, əslən mahiyyəti necə olsun bu kanun vericiliyin və icrası necə olsun. Yani siz hesab edeyim ki, indi 34 yıl bu Cumhuri İslami hakimiyyətindən sonra biz baxırıq görürük ki, Marivanda bir məhkumi təhqir eləmək üçün ona qadın paltarı giydirirlər. Yəni, bundan daha da ad qoymaq olmur ki, necə ola bilər? Yəni, qadını o qədər aşağı görmək ki, bir məhkumi bu yolla təhqir eləmək ki, bir qadının paltarını giydirsin ona. Və ya, məsələn, bizim o bəzi sözlərdə bəzi o deyimlərdə var, belə bir məsələ ki, filan rəng xanım rəngidir, qadın rəngidir. Misal üçün, ən gözəl rəhlər ki, insanın o fərəhləndirən rəhlərdir, insana o şadlıq gətirən rəhlərdir, olan hamısın belə şey deyirlər ki, qadındır ya və ya çünki qadın rəngidir. O yüzden de bunlar bir kişiyə yaraşmaz, bunlar çox aşağı bir məsələlərdir və qadını belə yani aşağılamaq yöntəmi təəssüflə bizim ürfümüzdə də gedir. Yani sadəcə hakimiyyət, siyasi hakimiyyət deyil. Bəlkə bizim ürfümüzdə də bu məsələlər çox bir dərin ünsür olaraq, çox bir dərin fakt olaraq öz yolun oynayır. Hər halda onlar danışsınlar, yenə də mən xidmətiniz deyəm və davam edərik. Çox sağ olun.